Bunun bu emblemin çəkin görsədiyini zəhmət olmasa, Blompun deyək də, baxın, Blompdur bu. Yəni bunun saxtası Nereden yoxdur. deyirəm, plomlu siz sabun görmüşdünüz. Görməmişdik Blomplu sabun. Bu eşşək südündəndir. Eşşək. Həqiqətən eşşək. Çox qiymətli Eşşək sabundur. südündəndir bu sabun. Beli bağlı. O nəyə xeyri doktor? Can dərmandır bu. Eşşəyin südü ümumiyyətlə dərmandır bu heç. Sabuna nə xeyri? Sabun da dərinə vurursan da. Saçın, dəri ilə kimin keçir. saçı tökülür? Başının dibində səpkilər var. Başında yağlanma var. Ondan sonra prişiklər var. Saçında da təbii ki. Çox gözəl effekti var. Bu eşşək südündən olan saçın tökülməsini bərpa edir. Bu sabunumuz təbii vasitələrdir. Kimya vasitə Burada yox. kimyəvi vasitə yoxdur və mən burada təqdim elədiyim əziz tamaşaçılarımız, hamısı təbii qida əlavələridir. Bitki tərkibli heç bir dərman preparatını mən buradan sizə təqdim eləmirəm. Bax, bu da arı südünün kremidir. Aysun, çox gözəldir. Üzdəki sızanaqları, üzündə qənə xəstəliyi olur, belə qoturlu qızlar olur. Nə qədər də makyaj eləyir, getmir. Dayı da belə pörtür. Görmüşük belə saçları ilə gizlədirlər. Ya çolkası ilə, alnı Ya da çolkası ilə gizlədir, ya da saçını tökür üzünə ki, sifəti görsənməsin, yazdıqlar, neynəsinlər. Amma bu var da Allah şəfa versin. Bu var. Mütləq alın bundan istifadə edin, bu sizə kömək Doktor olacaq. Seyfəddin klinikasından. Sonra bizim burada Migren üçün. migren üçün olan belə Oynaq xəstələri, migren ağrı. bütün ağrılar aradan, hər an ağrıyırsa sürtürsən, 5 dəqiqə qalır və salam. Bu da Əsas məsələ. əsas məsələyə Mərcun. gəldik, mərcundur. Aysun, bu mərcun indi ailəli insanlarımız daha çox istifadə edirlər bundan. Subaylara məncə olmasa, doktor. Onlar niyə olmur ki? Qaraciyər təmizləyir, qanı faizini Qaraciyəri artırır. təmizləyir, qan artırır, insanda cinsi həvəs yaradır, cinsi gücü artırır, sonsuzluğu aradan qaldırır. Prostat vəzinin fəaliyyətini yaxşıdır. Nüvənlərimiz daşıyıb aparıblar hamısını. Əli Kiram Bayramov, Çapat, nə bilim, da adam qalmayıb.